Salam əziz və izləyiciləri, hər birinizi xoş gördük. Mən Fes Akademiyasının tarix müəllimə Mərcəva Günunar. Bu gün sizlərə paylaşdığım testin izah videosunu təqdim edəcəm. Xatırladım ki, test 13 sualdan ibarətdir, qəbala düşən mövzuları əhatə edir. Ona görə də diqqətli olun, qeydlər götürməyi də unutmayın. Sizlərə izaha keçməzdən öncə kursumuz haqqında məlumat verim. Qəbul imtahanlarında əldə edilən yüksək nəticələr Fes Akademiyasının uğurlu fəaliyyətidir. Bu yolda siz də bizlərə qoşulub zirvəyə addımlamaq istəyirsinizsə, 077 598 3800 menecer nömrəsinə yazmağınız kifayətdir. Keçirək testimin izahına. 1-ci sualımızdan başlayırıq. Neandertal insana aiddir. Çür arax mədəniyyətinin yaranması. Erkən tunç. Toxuculuqla məşğul olması Neolit dövründən başlayır. İlk dəfə heyvanların əhilləşdirilməsi Mezalet dövründən başlayır. Qəbülə icması halında üst paleolit dövrünə aiddir. Mısır mədəniyyəti orta paleolit. Neanderthal insan da orta paleolit dövrünə aidddir. E variantı. İkinci sualımıza baxırıq. Xronoloji ardıcıllığını müəyyən edin. Ptolemeylər sülaləsinin hakimiyyətinin sona çatması Misirdə əradan əvvəl 30-cu ilə aiddir. Tarixdə ilk beynəlxalq müqavilə imzalanıb Misir və Heyçsahlıq arasında əradan əvvəl 1286 Kadeş müqaviləsi. Maurya sülaləsinin hakimiyyətə gəlməsi əradan əvvəl 317 Hindistanda və yenə Hindistanda halının dəmirləmələyə başlamasının soruşur əradan əvvəl 11-ci əsr. Xronoloji ardıcıllığı müəyyən edərkən əradan əvvəl baş vermiş hadisələri Birincidən başlayırıq və ən böyük rəqəm daha qədimdir. Ona görə başlayırıq. Burda ən böyük rəqəm Qadəş müqaviləsi 2, daha sonra 9-cu əsrin 4. Sonra Mauriya sülaləsi, yəni 4-cü əsir 3 və 1-ci əsir. Ən böyükdən kiçiyə doğru düzülür: 2 4 3 1. Variantə baxıram, C variantı. Kəralı razmədəniyyət dövrünə aiddir. İlkin şəhər mərkəzlərinin yaranması orta tunç uzun təpə dəmir tiyəli e, qılıncların tapılması dəmir nemalı son tunç dövrünə aiddir. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi orta tunç dövrünə aiddir. İkinci ictimai əmək bölgüsü. Səmalı cisimlərinə istəyişin yaranması son tunç dövrünə aiddir və tayfələrin yaranması erkən tunç Bir araz medeniyeti erken tunç dövrüne aittir. Ve e, Y variantı tayfaların yaranması. Eyni dövre aittiler. Dördüncü sual. Niyalet dövrüne aittir. Toka ekinçiliğin inkişaf etmesi. En niyalet dövrü. Harpından istifadə mezalit dövrünü aittir. Əhalinin oturaq hayata geçmesi niyalet dövrünü aittir. Bizə məlum olan ev heyvanlarının helləşdirilməsi başa çatıp neolit dövründə. Axirət dünyasına inan, orada paleolit dövrünə aiddir. Əhalinin otaq həyata keçməsi neolit dövrü. C variantı. 5-ci sualımıza baxırıq. Xronoloji ardıcıllığı müəyyənlə din. Ana xaqanlığın yaranması. Anaxaqanlıq yaranıb üst paleolit dövründə ilk metalın kəşf olunması neolit dövrünə aidd, en neolit dövrünə aiddir. Mikrolit alətlərin yaranması mezolit və x şəkincilərin yaranması erkən tunç. Xronoloji ardıcıllığı müəyyən edək. Başlayırıq 1 üst paleolit, mezolit, en neolit və tunç dövrü. 1 3 2 4 variantdır. 6-cı sualımıza baxırıq. Tunç dövrünə aiddir. Heyvanların əhilləşdirilməsinin davam etməsi enyolit dövründə əhilləşmə başa çatıb, yəni 1 yanlışdır. Ticarətin meydana gəlməsi, bəli. Tunç dövründə yaranıb. Hindistanla mədəni iqtisadi əlaqələr, bəli. Tunç dövrünə aiddir. Metaldan ilk dəfə alətlərin hazırlanması enyolit dövründədir. 2, 3 B variantı 7-ci sualımıza baxırıq. 7-ci əsrdən əvvəl Afinada Ağsaqqallar şurasının fəaliyyətinə aiddir. Deməli, məhkəmə hakimiyyətinə malikdir və qanunlar qəbul edir. 7-ci əsrdə Afinada Ağsaqqallar şurası 2.5 E variantı. 8-ci sualımız səbəb-nəticə əlaqələrinin doğru verildiyi variantı müəyyən edin. Aşurunun Nepal'ı Aşir ilə məğlub edib öldürməsi. Ədəb bir şey düzgün məlumat deyil. Üsyan nəticəsində öldürülə başiri. 2 çay arasında vahid dövlətin yaranması. Eradan əvvəl 24-cü əsrdə 20. 4-cü əsrdə Akkad Roma sələfkiləri məğlub edir. Atropatena Parfiya müstəqil olur. Atropatena bəli, amma Parfiya yanlış məlumatdır. Afena Sparta müharibəsi, Sparta qalib gəlir, amma Yunanistanın vahid altında birləşdirilməyə yanlış məlumatdır. Plebeylərin Roma'nın tam hüquqli vətəndaş olması borca görə qula çevrilmək qadağan edildi. Tam hüquqli vətəndaş adını alır və vəzifəyə seçilməyə başlayır. Borca görə kul edilmə Ə tam hüquqli vətəndaş olması ilə bağlı deyil. Nəticə olaraq düzgün dey, yəni B variantı. Keç ay arasında Akka dövlətə meydanə gəlməsi 24-cü əsr və Şumey şəhər dövlətlərinin varlığına son qoyulur. 9-cu sual. Yunanıstanda çağda ki amillər nə ilə nəticələnir? koloniyaların yaranması, yeni satış bazarının açılması, ölkədə metal pulların kəsilməsi və təbəqələşmə. Demosun içərisindən varlı demos çıxmağa başlayır və öz hüquqları uğrunda mübarizəyə başlayır. 10-cu sualımıza baxırıq. Azərbaycanla daha əvvəl baş vermişdi ölkənin şimalında sinifli cəmiyyətin yaranmağa başlaması, son tunç Sənətkarlığ müstəqil sahəyə çevrilir. Orta tunç məhrədən istifadə edilməyə başlayır. N en, deməli, Enyalit dövründə. Müdafiə qalaları son tunç və tuncu qaraqlardan istifadə etməsi də tunç dövrünə aid digətiririk Enyalit dövrü C variantı. Daha əvvəl baş vermişdir. 11-ci sual. Verilən ərazilərə uyğun olmayan variantı müəyyən edin. Burda mezalet dövrünə aid mikrolit alətlər Qazaq və Qovustanndan tapılıb. Yəni D variantı yanlışdır. Adanirarın adı yazılan mihimuncuq Qara Bağdan, düzdür? Tunç dövrünə aid ibadət əvləri Qazaqdan və Naçıvandan. Bu da düzdür. Qazaqda Baba Dərveş, Naçıvanda Maxta Kültəpə. Qədim insan məskənləri lirik. Belə bu səhir Kəlbəcərdə zar mağaraları düzgündür. Tunç dövrünə şəhər məskənləri Naçıvan Kültəpə ə Qaraqabğda Nərgiztəpə və s. düzgün variantdır. Çültəpə, Oğlanqala, Qaraqabğda Nərgiztəpə, Üzərliqtəpə yaşayış evləri. 12-ci sualımız. Atropatina parfiya Romaya qarşı niyə görə birlikdə çıxış edir? Çünki baxırıq, ə, Yunan Makedoniya istilacılarının varisi hesab edirdilər Roma'nı. Buna görə də birlikdə birləşib mübarizə aparırdılar romanı Yunan Makedoniya istilacılarının varisi hesab etmələri. Qədim Albaniyanın müstəqil və hökmüdar hakimiyyətinin möhkəm olmasını göstərir. Deməli, İskəndərin pullarına oxşar yerli pulların cəslənməsi dövlətin əsaslarının möhkəm olduğunun göstəricisidir. Beləliklə, testimizin zəhhannın sonuna çatdıq. Sizinlə sağollaşıram. Gələn test izahlarımızda görüşənədək. Sağ olun, paylaşıb, bəyənib, rəy yazmağı unutmayın.